No, I mean, describe this place. The name? St. Paul. Skyline. Siyamışık Skyline sistem minya St. Paul'a. Ki bunlar saxtmanlar bir-birlərinə bir daha rahı ve hava ilə gücü vəsdəliklər. Cəmiyyət eləyə bilərlər, qışda, havazda, burada çox şəxt olanda, burada bir-bir saxtmandan saxtmana geçsinlər. İndi məsələn, biz burada bir daha saxtmandan rədd oluruq, o bir saxtmana gedək. Və bu cür üstü eşi, xivanın üstündən rədd olur, aşağıda maşınlar rədd olurlar. Gedirlər və da üstü üstündən rədd oluruq, gedirik. Əlbəttə indi yaydır və əli günə yayda da ilə buranın hissisi bəndə azıq daha fəziyyət edəyəndir ki, adam təzif etsin, içərdən geçsin. Cool, man. That's like 3 hours compared. Oh, really? It's like there's